Hazırda respublikamızda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 38 regional tibbi sosial ekspert komissiyası fəaliyyət göstərir. Həmin komissiyaların iş şəraitinin müasir tələblərə uyğun qurulması sayəsində müvafiq işlər görülür. Şəki rayonu üzrə 17 saylı tibbi sosial ekspert komissiyasının binasında da iş şəraiti yaxşılaşdırılıb, yeni müayinə vadanlıqları quraşdırılıb. 38 tibbi sosial ekspert komissiyasının hamısı yaxın zamanlarda yeni binalarla təchiz olunacaq, yeni avadanlıqla 8 olunacaq. Burada da yüksək tibbi xidmət göstərilməlidir əhaliyə, xüsusilə də əlilərə. Tibbi sosial ekspert komissiyaları və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin eyni region üzrə digər yerli qurumlarının bir binada yerləşdirilməsi vətəndaşlar üçün müəyyən imkanlar yaradır. Bu binalarda sosial müdafiə, məşğulluğun və əmək hüquqlarının təminatı, tibbi sosial ekspertizə üzrə əlaqəli iş şəraitində eyni xidmətlər göstərilməsi mümkün olacaq. Məqsəd vətəndaşları bu komissiyalara müraciət edərkən normal şəraitində qəbul və keyfiyyətli xidmətlə təmin etməkdir. Onları artıq get-gələ salmaq məsələsi yoxdur. Onlar bir dəfə müraciət edəcəklər bizim komissiyaya və ondan sonra ıı, burdan onlar haqqında məlumat Dövlət Sosial Müdafiə Fonduna və yaxud Əhalinin Sosial Müdafiəsi Mərkəzinə veriləcək. Onlar bankdan öz e, deməli kartlarını aldıqdan sonra o müavinəti alacaqlar. Bugünkü komissiyalarda daxil olmaqla artıq 10 bölgə üzrə tibbi sosial ekspert komissiyaları müasir iş şəraiti ilə təmin edilib. İlqara Əşəroğlu, Xəyal Əsəbəlzadə, Şəkir. Bəli. Wi-Fi-ı qoş